Şahmalıyev İdris Üzeyroğlu. 1995-ci il, iyulun 30-u Qax rayonunun Şotavar kəndində anadan olub. 2017-ci ildən daxili qoşunların xüsusi təyinatlı dəstəsində xidmət edir. Döyüşə 27 sentyabr 2020-ci il Murovdağ istiqamətindən başlayıb. Cəbrayıl, Füzuli, Hadrut, Şuşa istiqamətində gedən döyüşlərdə iştirak edib. 26 oktyabr Xocavənd rayonunun Qırmızı Bazar istiqamətində gedən döyüşlərdə sol qolundan və sol çiynindən qəlpə yarası alıb. Cəbrayılın azad olunmasına görə, Füzulinin azad olunmasına görə, Xocavəndin azad olunmasına görə, Kəlbəcərin azad olunmasına görə, Şuşanın azad olunmasına görə, şücaətə görə medalları ilə təltif edilib. İnsan müharibədə bir-birinə daha çox yaxın olur, daha mehriban olur. Hətta sevmədiyin bir insan belə olsa, döyüşdə o sənə əziz gəlir, mehriban gəlir. Çünki sənin burada döyüşün düşmənlədir. Murovdağ istiqamətində irəlilədik. Səhər artıq döyüş başladı. 7-8 radələrində döyüş başladı. Ömər yüksəkliyini. Tapşırığımız oranı almaq idi. Yəni, ən belə deyək, əraziyə nəzarət edən nöqtə Ömər yüksəkliyi idi. Başlayıdan Alqayev Harun, Gizir İsaev Təbriz orada şəhid verdi. Düşmən snayperi bizi gördü orada. Ərazi onların xeyrinə idi, çünki onlar şəhərin içində idi, biz girişdə idi. Artıq Hadudun içi demək olar ki, alınmışdı. Tux kəndi var, oradan gələn yol var idi. Orada düşmən postları var idi. Məqsədimiz o postları ələ keçirmək və Hadudun həm yüksəkliklərini, həm içini tamamilə düşməndən təmizləmək idi. Oktyabr ayının 16-sı. Düşmən postuna daxil olarkən hədsiz dərəcədə yaxına gəlmişdik. Bir qrupumuz düşmənin başını belə deyək, atəş açaraq qalxdı. Biz düşmənin tamamilə arxa istiqamətdən irəlilədik. 20 metr. 10 metr yaxınındaydı. Onlar düz arxasında bizi görmürdülər. Onlar hələ də üzü aşağı atırdılar. Biz qumbaraları atanda belə xəbərlər olmalıdır ki, üstlərinə qumbara atan biz idik deyə. Elə bilirlər, aşağıdan gələn qrupdur. Başladıq artıq düşmənləri bir-bir öldürməyə orada, məhv eləməyə. Həmin vaxtda düşmənin bir hərbisi bizi gördü burada. Qumbarası atması nəticəsində tabor komandamız ağır yaralandı burada. Gözü çağırdı ki, biriniz mənə yardım edin. Yaxınlaşarkən gördüm, həqiqətən ağır yaralandı qolundan və böyrək nahiyəsindən qəlpə yarası almışdı. İlkin tibbi yardımı göstərdikdən sonra biz artıq getdik digər silahdaşlarımızın, dostlarımın yanına. Çünki ərazi tamamilə təmizlənmişdi. Amma gizlənib qalan bir düşmən hərbi qulusunu görməmişdi. O da bizim oradan çıxmağımızı gözləyib ki, qaçsın. Çavuş biri belsələr öndəydi, mən də onun arxasındaydım. İrəliyərkən birdən düşmən çıxdı soldan. Düşmən əsgəri çıxdı. Nə o bizi gözləmirdi, nə də biz onu gözləmirdik. Çavuş biri belsələrindən çox yaxın idi. Onlar bir-birinə məcbur piyada şəkildə 6 nəfər yəni güclə apardı. O qədər iri uşaq idi, güclü uşaq idi ki, yəni 6 nəfər onu zorla apardı. İrəlilədiyi növbəti posta almağa, posta girdiyimizə baxmayaraq hələ düşməni tam öldürüb məhv eləməmişdi. Düşmən həmin yeri yəni öz hərbi qulluqçuları, öz də orada ola-ola başladı minamyotdan atəşə tutmağa. Üstəlik qüvvələrin gizri İbrahim Elmədini şəhid verdi orada. Postu demək olar tamamilə təmizlədi. Mən bir də 4 nəfər könüllü götürdük İbrahim Elmədini. Üstəlik qüvvələrin gizri onu düşürdü aşağıya. Biz döyüşə başlamamışdan qalaq bizim hər birimizə Qurani Kərim kitab vermişlər. Hər birimiz onu sinəmizdə saxlayırdı. Burada bronjetin burasında yer var idi, orada saxlayırdı. Ki Allah həmişə köməyimizdə dursun. Qurani Kərim üzərimizdə olsun. Mən aşağıya qoyanda gördüm burasında yaşıl bir şey var. Ey bildim Qurani Kərimdir. Dedim götürüm şəhid edə bronjeti üstündən çıxaracaqlar. Yəni biz bilirik də orada Qurani Kərim oldu. Çəkəndə gördüm ki Azərbaycan bayrağıdır. O uşaq həmişə üstündə Azərbaycan bayrağını saxlayırdı. Elə Azərbaycan bayrağını üzərindən qoydum. İrəlilədik yenidən Hadrut-Tux istiqamətində. Hadrutdan keçərək Tux kəndi var. Onu məqsədimiz ələ keçirmək idi. Düşmən orada həddindən artıq çox idi. Biz bir gün Tux kəndində qaldıq. Ətrafımız, hər yerimiz düşmən idi. Amma düşmənin xəbəri yox idi ki, biz oradaydıq artıq. Bir gün növbəti tapşırığı gözlədik. Biz irəlilədik Böyük Tağlar kəndindən Xan kəndi Şuşa istiqamətində. Böyük Tağlar kəndindən istiqamətində irəliləyəndə düşmən tankı bizi orada pusuqaya saldı. Yolun sağ və solunda gizləndi. Üstdən qüvvələn taboru gəldi. Spark heyəti var idi orada. Tankı deyə vurdu və biz
Başladıq həmin istiqamətdən hərəkətə doğru. Qarşıda düşmən qüvvəsi var idi. Düşmən bizi görürdü. Biz xəbərsiz orada düşmən var idi. Düşmən tankı ərazidə maskalanmışdı. Aramıza bir neçə mərmi atdı. Düzdür, şəhid olan olmadı, amma ağır yaralananlar oldu orada. Məqsədimiz yəni Xocavənd rayonunun Qırmızı Bazar qəsəbəsini düşmənə almaq idi. Gəldi artıq bizi bir orada gözləyən digər taborumuz var idi. Onlarla birləşdik. Qırmızı Bazar qəsəbəsinin sol tərəfində bir yüksəklik var idi. Məqsədimiz oranı almaq idi. Orada düşmənin bir neçə qüvvəsi var idi. Onları atəşə tutduq həmin istiqamətdə. Qarşımızda dayana bilmədi, qaçdı məcbur. Məcburiyyət qarşısında geri çəkilmə oldu. Həmin yüksəkliyi ələ keçirdi. Düşmən bizdən yəni həyatı boyu silah döyüşündə bacara bilmirdi. Yalnız onlar istifadə edirdi bir şey artilleriyadır. Əsas da ki, minamyotdan hər dəfə istifadə edirdi. Bu şəkildə biz hər dəfə yaralı şəhid itki verirdi. Eyni bərabər döyüşdə deyə avtomat silah döyüşündə onlar bizdən yəni qarşı-qarşıya heç cürə gələ bilmirdilər.